Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün Xırdalanda marşrut yolunun kənarında 5 mərtəbəli təzə yeni tikili binanın 2-ci mərtəbəsində ümumi sahəsi 22 kvadrat metrdən ibarət olan bir otaqlı belə bir mənzilimiz çıxıb satışa. Mənzil kupsalı, mənzilli kupsa hazır vəziyyətdədir, əldədir. Buyurun, belə bir otağa malikdir. Burada girişdə sanız yerdir, bütün aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Buyurun, yer istifoldur. Burada isə mənzilimizin giriş qapısıdır, sef qapıdır. Bütün əşyalar qalır, mənzildən heç bir əşya çıxarılmır. Mənzil hörməti isə hal-hazırda kirayədədir. Buyurun, belə bir videoda, çəkilişdə gördüyünüz bütün əşyalar qalır, heç bir əşya çıxarılmır, mənzil əşya qarışıq satılır. Burada isə mənzilimizin belə bir xudmani balkonu var, burada kombi aparatı yığılıb, mənzilin istifadə sistemi kombidir. Kupçalı mənzildir, ilkin qiymət 30 min manatdır, yalalıca təbii ki, mənzilə baxdıqdan sonra indirim olunacaqdır. Hörmətli izləyicilər, sizin də satışda mənziliniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz, tez bir zamanda satışına nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın, biz izləməkdə davam edin, sağ olun, təşəkkürlər.